Bugün Heydər Əliyev Fondunun vitse prezidenti Leyla Əliyevanın doğum günüdür. O 3 iyul 1985-ci ildə dünyaya gəlib. Leyla Əliyeva Avropa Biznes Məktəbi və Moskva Dövlət İnstitutunda ali təhsil alıb. 2007-ci il dekabrın 19-unda Moskvada Baku jurnalını təsis edən Leyla Əliyeva həmin ilin 10 mayından Heydər Əliyev Fondunun Rusiya nümayəndəliyinin rəhbəri, 2011-ci ildən isə fondun vitse prezidentidir. O, Xocalıya Ədalət Kampaniyasının təşəbbüskarı, Birləşmiş Millətlər Təşkilatının Ərzaq və Kənd Təsərrüfatı Təşkilatının xoşməramlı səfiri, İslam Əməkdaşlıq Təşkilatı Gənclər Forumunun Mədəniyyətlər Arası Diyalog üzrə baş əlaqələndiricisi, Rusiyadakı Azərbaycanlı Gənclər Təşkilatının sədri və Ətraf Mühitin Mühafizəsi naminə Beynəlxalq Diyalog İctimai Birliyinin təsisçisidir. Leyla Əliyeva Azərbaycanla bağlı həqiqətlərin dünya ictimaiyyətinə çatdırılmasında xidmətlərinə görə Prezident İlham Əliyevin sərəncamı ilə tərəqqi medalı ilə təltif olunub. 2011-ci ilin noyabrında New York'da humanitar aksiyalarda fəal iştirakına görə Key to Life fəxri mükafatına layiq görülüb. 12 sentyabr 2012-ci ildə Həştərxan vilayəti qarşısında xidmətlərinə görə medalı, 5 aprel 2013-cü ildə isə ekoloji mühitin qorunmasına görə xüsusi beynəlxalq şərəf mükafatına layiq görülüb. Həmin il dekabrın 20-sində 3-cü dərəcəli müqəddəs mələk sima və Volqoqrad vilayəti qarşısında xidmətlərə görə medalı ilə təltif olunub. 20 oktyabr 2015-ci ildə Puşkin medalına, 2016-cı il sentyabrın 28-sində Moskva Dövlət Beynəlxalq Münasibətlər İnstitutunun Elmi Şurasının qərarı ilə bu ali məktəbin xidmətlərə görə medalına layiq görülüb. Leyla Əliyeva həm də şeir yazır və rəsim çəkir. Bundan başqa o, Əli və Nino filminin icraçı prodüseri olub. Eləcə də Bakı Mən Səni Sevirəm kino layihəsinə rəhbərliyi edib. Məlumat üçün bildirək ki, Leyla Əliyevanın 2 oğlu və 1 qızı var.